Səhər oyansam görsəm ki, baharın çiçəkləri açmış. Bir səhər oyansam görsəm ki, ömrümün fəsilləri açmış. Bir səhər oyansam, görsəm ki, nağıllar aləminə düşmüşəm. Simuk quşu qaranlıq dünyadan işıqlı aləmə aparır məni. Padşah kiçik qızının əlindən əsəbləşdiyi üçün deyil, saf sevgini duyduğu üçün bağban oğluna verir qızını. Div, aşiq olduğu qurbağa ilə xoşbəxtdir. Axı könlünü sevən göyçək olar deyiblər. Bir səhər oyanıb görsəm ki, Fatma gözəlliyinin qurbanı olmayıb. Ögey ana və bacısı onu sandıqda gizləməyiblərmiş. Məlik Məmməd qardaşlarının paxıllığı səbəbindən düşməyib qaranlıq dünyaya. Ağabəniz almanı dişləmədən atıb. Qızıl saçlı qız qəsirdə əsir götürülməyib. Ərdaha son qabağını kəsməyib. Padşahlar işğal etmək üçün döyüşçülərini yollamayıblar qonşu ölkəyə. Günəşin işığını qara buludlar tutmayıb, ürəklər buz bağlamayıb qar kraliçasının soyuq nəfəsindən. Körpələr padşahların qəzəbinə tuş gəlməmək və sağ qalmaqları üçün beşiyindəcə çaya atılmayıblar. Taxtac üstündə qardaşlar düşmənə çevrilməyibmiş. Bağçalar solmayıb, evlər yanmayıblar. Çaylar qurulub, dənizlər donmayıblar. Kəndlilər daşlaşmış, ölmüş torpaqlarına baxıb köks ötürməyib. Kəndlər divlərin qəzəbindən yanıb məzarastana çevrilməyibmiş. Nələr, nələr, nələr. Bir səhər yuxudan oyansam və oyanıb görsəm ki, yenə uşağım. Gördüklərimi elə nağıl kitablarında görüb oxumuşam. Və oxuduqca bəzən kədərlənib, bəzən sevinib, bəzən qəzəblənmişəm. Bəzən özümü nağıllar dünyasında hiss edib vəziyyətdən çıxmağa çalışmışam. Çıxış yolu tapmayanda vərəqini qatlayıb bağlamışam kitabı. Bağlamışam ki, nağıllardakı kin, küdurət, qəzəb, qısqanclıq, paxıllıq, nifrət axmasın işıqlı dünyamıza. Bir səhər yuxudan oyanıb görsəm ki,